Növbəti uğurumuz. Onları qovuşdurmaq bizə düşdü. Müraciət edirəm, bax bu ailənin probleminə çıxış yolu tapdım. Övladlarından ayrı düşən atanı onlarla görüşdürdük. Uşağı atası ilə görüşdürəcəm indi. Bu həsrətə son qoyuldu. Siz burada mənim yaşadıqlarımı hiss edirsiniz, yoxsa yox. Mən çalışdım, bu günləri mehribançılıq yaradım. 4 dekabr, saat 12:45-də çıxış yolunda. Verilişin sponsoru Onlar Az saytıdır.